Ukrayna və Rusiya arasında isə müharibə başlayandan ən böyük əsir mübadiləsi həyata keçirilib. 248 nəfər Rusiyaya, 230 nəfər Ukraynaya qayıdıb. Hər iki ölkənin rəsmiləri faktı təsdiqləyib. Azad edilmiş Ukraynalı əsirlər arasında Azovstal müdafiəçiləri də var. Rusiya Müdafiə Nazirliyi bildirib ki, əsirlərin qaytarılması mürəkkəb danışıqlar prosesi nəticəsində və Birləşmiş Ərəb Əmirliklərinin humanitar xarakterli vasitəçilik iştirakı sayəsində başlayıb.